Bismillahirrahmanirrahim. Alhamdulillahirabbil alamin. Wassalatu wassalamu ala ashrafil anbiya wal mursalin ala nabiyyina Muhammad wa ala alihi wa sahbi ajma'in. Rabbimizə şükürlər olsun. Uca Allahın salamı, salavatı peyğəmbərimiz sallallahu alayhi ve sellem onun ehlibeyti, əshabına üzərin olsun. Uca Allah Tala elim məciimizi xeyirli bərəkətli eləsin. Uca Allah Tala elimizi artırsın. El mərzin sonunda günahlarını bağışladığı qulların sıralarına bizləri daxil eləsin. Biz əvvəlki mövzularımızda qəlbi əməllərə toxunmuşduq. Qəlbi əməllər hansı ki, birinci nədir? Əsas qəlbi əməldir. İnsanın qəlbi əməlləri salih olarsa, doğru olarsa, əzaları əməlləri doğru olar. Yəni qəlbi əməllər Allah qorxusu, təkvallı olmaq, Allah sevgisi və s. məsələlər. Bu gün yeni bir mövzuya başlayacaq. Çünki qəlbi əməlləri öyrəndik. Biz qəlbi əməllər artır. Qəlbi əməllərin çox olması, güclü olması insan imanını artırır. Bəs bunun əksi nədir? Çünki insan hər zaman xeyri öyrənir, şəri unutur. İnsan həm dinimizdə dini bililəri öyrənməli, həm də dinimizə zidd olan şər məsələlərini də öyrənməli ki, şərdən çəkinə bilsin. Bugünkü mövzumuzdur: Mufsidətul qulub, yəni qalbi əməlləri, qalbi fəsada aparan əməllər, yəni İnsanın qalbi zəyif olur, qalb fəsad olanda insan imanından ləzzət dadı bilmir, əməlləri doğru yerin yetirə bilmir və yax da Allahdan uzaqlaşır, imanı zəyif olur, günahlara tez qoşulur. Ona görə də qalbi fəsada aparan bəzi çox məsələlər vardır ki, yəni insan ona görə də biz xeyri məsələləri öyrəndik, qalbi islah edən əməllər, qalbi əməllər, təqva, Allah qorxusu, Allah sevgisi və s.ə. İndi bunun əksi var, bir də el əməlləri vardır ki, İnsanın qəlbini zay edir, qəlbi fəsada aparır. Qəlb zəyəfləyir, ondan sonra imanın şirinliyini nədir, dadmır. Baxın deyək və inna kəma anə lil qulub ə'malan. Yəni insanın qəlbini yaşadan, qəlbini dirə edən, qəlbində həyatı, yəni qəlbi xoşbəxt edən əməllərin olduğu kimi qəlbi xəstələndirən də əməllər vardır. Yəni qəlbi xəstələndirir və qəlbə bu ə, yəni xəstəliklər daxil olur. Ona görə də qəlb tamamilə xəstə olur və ya bəzi xəstəliklər qəlbdə qalır və təqva sahiblərinin yolundan, o yolda gedən, yəni yüksək məqama nail ola bilmir. Ona görə də qalbul mümin möminin qəlbi nədir? O qalbussalim, sağlam qəlb. Axirətdə insana ancaq faydına verəcək sağlam qəlb. Sağlam qəbilə deməkdir xəstəliklərdən, şübhələrdən hansı ki qəlbi zay edən, xəstələndirən əməllərdən və ya istəklərdən sağlam qalması. Sağlam qalsın ki, o zaman onun qəlbi salihlərin qəlbi ilə olsun, həm duaların qəbul olunması, həm dünyası gözəl olsun, həm axirəti gözəl olsun və o qəlbdə gözəl həyat olsun. Ona görə də bəzən qəlbə bu xəstəliklər qəlbə tam hakim olanda qəlbi tam tamamilə xəstələndirir. O zaman insan pis əməlləri pis görə bilmir. Deyirlər ki, qəlbin bəsirəti bağlıdır. Pis əməlləri pis görmür, yaxşı əməlləri də yaxşı görə bilmir. Tam tərsi. Subhanallah. Bəzən pis əməlləri yaxşı görür, yaxşı əməlləri pis görür. Niyəyə görə? Qəlb dəyişilib. Qəlb xəstədir. Subhanallah. Bu qəb bu insanın qəlbini öldürür. Bu qəb düşmənə məğlub olur. Küfr, pis əməllər, isyan və s. Aməllərdə artıq nədir? Haqla batılı ayıra bilmir. Ona görə də kim uca Allah məvlası ası olarsa və düşmənə itaat edərsə, o zaman zəhayət yolunu seçib. Məsəl üçün Allaha təvəkkül, qəlbi əməl, Allaha qarşı gözəl zəndə olmaq, qəlbi əməl, Allah sevgisi, Allahın razılığını qazanmaq, ictihlaslı olmaq, bütün bunlar nədir? Qəlbi əməllərdir. Bu olmayanda, gəlim qəlb xəstənin qəlbi nə olur? Nifaq, ikiyüzlülük, qəflət, şəhvət, ancaq dünya, zina, pis əməllər istəyi və yaxdakı öz nəfsi arzularının istəyinə təbəə olmaq və dünya sevgisi. O qəlb artı nədir? Zəif qəlb və yaxud tamamilə nədir? Qəlb kör olur. Onun gördüyü bu qəlbi xəstələndirən əməllər insanı Allah-a ibadətdən uzaqlaşdırır öz boşboş boş nəfsinə uymağa sövq edir və bununla da onun qalbi dəyişir. Qalbində ancaq şəhvət istəyi, günah istəyi, qəflət və sonra bu davam etdikcə xəstəliklər nə gəlir? Kibir, təkəbbürlük, baş olmaq, şöhrətpərəstlik, münafiqlik, düşünün. Xüsusilə boşboş mübahisələr, şək, şübhə və tədricə insanın qəlbinin nuru zəifləyir. Və o qəlbi Allahdan qorxanla təqva sahiblərinin qəlbi kimi bəsirət sahibi ola bilmir la iləh illallah. Ona görə nədi? Şeytanın əsiri olur o qəlb. Və sonra da peşmançılıq da fayda vermir və o xəstə qəlbləndə bu dünyadan köçüb gedir. Ona görə müəmin bilməlidir ki, insanın qəlbini xəstələndirən hansı əməllərdir? mufsidat-ul qulub qalbi fəsada aparan yoxsa yəni biz xeyri öyrəndik qəlbi əməllər təvəkkül Allah qorxusu Allah sevgisi çox gözəl və qalbi zay edən fəsada aparan xarab edən zəiflədən Allahdan uzaqlaşdıran qalbi bu xəstəlikləri öyrənməli ki öyrənməsə bilməyəcək qəlbimiz sağlam qəlb olmayacaq nə deyirə Quran-ı Kərimdə illa men atallaha bi qalbin salim. Yom la yanfa alu wala banu. Qiyamet gün o gün deyil, nə mal mük, nə də evlad fayda verməz. Anca nə fayda verə? Illa men atallaha bi qalbin salim. Ancaq sağlam qəlb. Sağlam qəlb sorulsa axı cənnətə girəcək. Sağlam qəlb əzab görməz. Subhanallah. Ona görə də bu gün 1-ci xəstəliyə toxunacaq. Yəni bacardığımız qədər oxuyacaq. Vaxt qısa olduğuna görə. Allah qismət edərsə bu kitabı da bitirəli. Geniş bir kitabdır. Qəlbi xəstəliklərdən danışır. Yəni qəlbi fəsada aparan əməllərdən danışır. Birincisi nədir? Fə inna tərəfə daun idal. Bugünkü mövzumuz nədir? Dəbdəbəli həyat. Lüks həyat xəstəliyi. Yəni düşünün. Kafirlər dünyada yarışırlar bir-birlərlə. Bu xəstəlik möminlərə də keçib. Möminlər də artıq nədir? Lüks, dəbdəbəli həyat. Bu məsələlərə toxunacaq. Dəbdəbəli həyat insan yaşaya bilər, lüks həyat yaşaya bilər. Hansı hallarda müsəlmana doğru deyil? Hansı hallarda xəstəliyə çevrilir? Və yaxud da ki, bəzən o xəstəliyə o qədər öyrəşir ki, bir az Allah tərəfindən qıtlıqla imtahana çəkən kimi dindən uzaqlaşır. Subhan. Bax, ən böyük xəstəlik nədir? Dəbdəbəli həyat, lüks həyat. Bu insanı Həlak edən xəstəyidir. Yəni, i̇nsan deyə bilər ki, mənim mal-mülküm var, yaxşı yaşaya bilmərəm. Burda söhbət getmir yaxşı yaşamaqdan. Yaxşı yaşa. Amma hansı halda sənin qəlbinin xəstəliyinə çevrilir, o məsələni bilməlisən. Mal-mülk ola bilər ki, insan xəstələndirməsin. Sahabələr var, zəngin idi. Alimlər var, zəngin idi. Amma ellər də var ki, imanı zəif olduğundan bu lüks, həyat dəbdəbəli həyat xəstəliyi onun qəlbini kör edir. Hansı zaman xəstəliyə çevrilir? Bax bu mövzumuzu Bugünkü söhbətimiz və gələ söhbətlərimiz bu olacaq ki, biz o kəslərdən olmayaq, subhanə. Ona görə də ki, ümmətdə bu yayılandan sonra bu lüks həyat, dəbdəbəli həyat o zaman əzmkarlığı itir, o zaman səhlənkarlıq, tənbəllik yaranır. Baxın, tənbəllik yaranır. Ancaq qəlbini bağlayıb bu dünya həyatına, dünya həyatını sevir və artıq dəbdəbəli həyat Lüksəyat bunun vəsfinə çevrilir. Yəni düşünün. Bununla ancaq yaşayır la iləh illallah. Qəlb zəifləyir və öz işlərini cilolaya bilmir. Nəyə görə? Çünki dünya həyatını axirət həyatından üstün görür. Bax, bu zaman nədir? Xəstəliyə çevrilir. Bu ən təhlükəli xəstəliklərdən birisidir. Baxın. Ona görə də bu xəstəlik nə deməyidi? Bunun təhlükələri nədir? İnsan öz nəfsini necə müalicə etməlidir? Yəni bu mövzuya inşallah toxunuruq. Nə deməyidi dininizdə? Ət tərəf dilləri buna. Yəni dəbdəbəli həyat, lüks həyat. Ət təvassufin ni'mə. Yəni nimətdə doymamaq, olsun, olsun. Nə'mət artır, nə'mət artır, nə'mət artırır. Bu nimət sevgisi, dünya sevgisi axirətdən uzaqlaşdırır. Subhanallah. Altı buyruq Qurani-Kərimdə Müminun surəsi 30-cu ayədə o ətrafnəhum fil hayatid-dunya. Dünyada bu nemət verdiyimiz dəbdəbəli həyat sürənləri misal çəkir Altı Qurani-Kərimdə. Kimlər misal çəkdi burada? Əvvəlki ümmətlərdən peyğəmbərlərə ası oldular bu həyata görə və dindən çıxdılar. Subhanallah. Yəni deməli bu həyat insan uzaqlaşdıra bilər Allahdan, Allah Allahı yaxınlaşdıra bilər. Əgər biz burada qaydaları bilməsək. Subhanallah. Wattaba allazine zalemu ma utrifu fihi və kanu mujrimin. Zulm, zalimlər lüks, dəbdəbəliyə üstünlük verdilər. V kanu mujrimin. Bununla günahkar oldular Hud surəsi 16-cı aya. Baxın. V sonra buyurun, axadna <laughs> mutrafihim və onları deyən anidən həlak elədi deyir belə yaşayanları. Niyə? Dəyimiz mərhələyə çatanda subhanallah. Ağata bunu belə vəsf edir. Kimlərdir onlar? Baxın bunu vəsfi də var Quran-ı Kərimdə. İnsan lüks həyat yaşaya bilər, amma həddini aşanda nə deyir? Fa'amma al-insanu itha mibtalahu rabbuhu fa akramahu wa na'amahu. Əgər Allah Təala bir kuluna nə'mət verərsə və ya onu imtahan edərsə Burda o həyat sürənin əsas nədir? Yəni qayda. O da imtahan elədi, nə olacaq durumu? Subhanallahu. Ona görə nədir? Buna deyirlər ki, arrafahiyya. Dinimizə nədir? Əl-i'tidal fi'n-ni'mə. Niyyətdə həddi aşmaq. Yəni o nemətlər artır, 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 artır və səni nəyinəsin? Allah yolundan uzaqlaşdırırsın. Deyək, əl-mutrifun kimlərdir onlar? oğullarzinin aptırəhüm ni'mə yəni, ni'mə çox mal mülk toplamaq hər zaman çox olsun artır artı dünya ləzzətləri və sonunda haramlara rahat gedirlər dünya ləzzətlərinə görə axirəti unudurlar və onların əsas qəyyəsi bu dünyada lüks həyat yaşamaq baxın yeməkdə içməkdə zənginlikdə və bunullara nədir onlarla indi Allah yolundan əlində uzaqlaşırlar. Quran-Kərimdə Allah təala bunu belə vəsf eləyir. Yəni möminin dərdi olmalı deyil, ancaq dünya-dünya. Allah veribsə həm deyilə. Onda da həddini aşma. Amma mən bəzən görürsən ki, müsəlmandır, dünya sevgisi kafirdən çoxdur. Dünya, dünya, dünya. Namazları da vaxtını keçirir, bəzən namazları da qılmır, harama da gedir. Subhanallah. Bax bunu alta nəyin vəsf eləyir? deyir ki dəbdəbəli həyat hansı hallarda zalımlarla və kafirlərin sifəti olur. Möminə oxşamaz. Subhanallah. Wa atba'a allazine zalemu ma utrifu fihi wa kanu mujrimin. Baxın deyir ki İbn Cəri Allah təala evvel kümmətlərdən Allah küfr edənləri, zalımları bu ayədə vəsf eləyir. Neydi onların küfrü, zalımlığı? Bu dünyanın ləzzətinə elə uydular ki, dünya dünya Allahı unutdu, Allahdan uzaqlaşdılar. Və təkəbbürlü yettilər. Əgər mal mülksənə təkəbbürlüyə sövq edirsə, o bəladır. Sən deməli vəsin bulardandır. Mömində mal mülk olar, onlar, amma təkəbbürlü yetməz. Müsəlmandan mal mülk olar, olar. Amma mal mülk o dəbdəbəli həyatı digər insanları aşağı gözlə baxmağı sevgedirsə, o bəladır. Artıq nədir? Keçdin kimlərin vəsfinə, zalımların, kəfirlərin vəsfinə. Subhanallah. Ona görə nə etdilər, təkəbbürlü göstərdilər. Allah yolundan üz döndərdilər. Ona görə nə deyil? El mutrul mun'am allazi qad ghudziya bil lazzat. Yəni lazzat, ləzzətdən ancaq dünya dəbdəbəli həyat və onlar nə edir? Allah yolundan eyniyir uzaqlaşdırır subhanallah. Bax dəbdəbəli həyat, lüks həyat sonu budur. Mömin açıq ancaq dərdi bu olmaz, lüks yaşayım, dəbdəbəli. Mömin çalışar, çalışar. Allah nə verə, Allah həm də olsun. Hətta bəzi insanın mal mülkü var, həm də olsun. Əgər o mal mülkü artırmaq səni Allahdan uzaqlaşdırırsa nə faydası var? Elə əlində olandan kifayətlən də. Elələri var ki, Allah ona mal mülk verib Qazanc gəlib, gözü doymur. Gedir harama girir, subhanallahu. Əlində olanla kifayətlənmir, gedir faizə girir, harama girir. Niyə? Dünya, dünya, dünya axirətdən neyni uzaqlaşdırır. Əl-müəmin dərdib olmamalıdır. Baxır, həmçinin axirətdə əzaba səbəbidir. Dəbdəbəli həyat. O dediyimiz mövzudan kənara çıxarsa, yəni mütəddidlilikdən kənara çıxarsa, həddini aşarsa. Fəxalefə min bədəhim xalfun Əvaqu ssalata vətbəu şəhavati fə sovf yelqonə gəyə vallahu binəruxəndə mömin deyir ki Allah həm də olsun ki mən onun həyatında deyiləm. Əruman mükəmməl Allahdan uzaqlaşdırsa nə faydası var sənə axirətdə? Onun da bəzi qullarına mal mülkü verməsi. Nəyə görə? Qədərini övər. Çünki Allah bilir onun nəfsini. Yaradan o çox versə həddini aşacaq. Bəzən verir ki mal az olsa həddini aşacaq. Subhanallahi göməm sevimlidir. Var, elhamdullah. Yoxdur, yenə elhamdullah. Bax nə deyir? Fe xalefen min ba'dihim xalefun. Onlardan sonra nəsillər gəldi. Ada salata. Namazı zəətdilər, itirdilər. Vettəbu şehavat. Niyə təboldular şəhvətə, dünya ləzzətlərinə? Fesəufə yalqavun geyya. Tezliklə cəhənnəmə düşəcəklər. Məryəm surəsi 59-cu ayə. Subhanallahi. Baxın deyir ki, Kəbül Əhbar rəziyallahu rəhməhullah Vallahi la inni la ajidu sifatel munafiqin fi kitabillah. Allah and olsun ki münafıqların sifətini mən Allahın kitabında görürəm. Allahın kitabında var. Baxın nə deyir? Şerrabina lilqahat, yani içkicilər. Mal müç var, Allah yı ona xərciyəsi gedir içki ilə keçirir. O dəbdəbəli həyatın faydası oldumu olmadı? Sonra terakina lisalavat, namazları tərk edənlər dünyaya görə la'abina bilka'ibat yani vaxtını zay zay edib boş boş nerd və digər oyunlarla oynayanlar hansı ki onlar nə edir Allahdan uzaqlaşdırır raqadina anil'atamat və sura de deyək işa fəcr namazını qılmayanlar subhanallah mufarritin fil gadowat tarakin al-jum'at cumanı tərk edənlər və həddini aşanlar və sonra bu ayəni oxudu deyir subhanallah Baxın, dəvdəbələ həyat, bəzən dəvdəbələ həyat, hətta sonda bu deyim vəsfillərə gəlir, gəlir. Çoxları azır, dözə bilmir. Ki, ona görə mömin başqasının əlində olanla baxmamalıdır. Allah səni qoruyubsa belə həyatdan. Nəyə görə sən başqalarına baxıb həsrət aparırsan, qıbət eləyirsən? Bəlkə səndə o həyat olsaydı, sən də bunların durumuna düşəcəydin. Yəni əzab üçünmü tələsirsiniz? Əzaba düşəcəklər üçünmü həsrət aparırsan? Subhanallah. Yəni onu görəndə məmluk gözəldir amma bəzən də insanların çoxu bu həyatda dözə bilmirlər. Dəbdəbəli, lüks həyatın sonu bax budur. Çoxları dözə bilmirlər. Allah anca Allahın nədir? Rəhmetliiklərindən qullarından başqa. Və sonra buyurur, 3-cü səbəb nədir? Dünyada hələkə səbəbidir belə həyat. Bunu alta buyur. Və kem qasamna min qaryatin kanat zalimatan və enşəna bədah qawman axir. Zalim olan neçe neçə məmləkəti məhv etdik. Onlardan sonra başqa qövlümlər yaratdıq deyir. Felenma ehassu ba'sana idha hum minha yarkudun. Onlara əzabımızı hiss etdiyi zaman qaçarlar. La tarqudu. Mələklər isə sizə belə deyirlər. La tarqudu, qaçmayın. Dəbdəbəli həyatınıza geri dönün. Hara qaçırsınız? Buna görə hesor olmasa olmayacaq sözü də yandı. Subhanallah. Hənan evvelkilik millətləri buna görə hərəkət etdilər. Nəyə görə? O da mal növbətləri verdi və nə etdilər? Peyğəmbərlər təb olmadılar. O mal mülkü səni Allahdan uzaqlaşdırırsa və düşəcəyin yer cəhənnəmdirsə, bu qısa dünyada o mal mülkünə faydası var sənin. Bəzilərsə baxır, falan kəsin mal mülkü var, qıbı tapar. Falan kəsin əməli, sənin əməlin, sənin əməllərinin içərisində var, sənin etdiyin yaxşılıqlar var, yox. Lə tərkudu həribin, yəni nə dey mələk istəyə ilə. Allahın əzabından qaçmayın. Hara qaça bilərsiz ki, Allahın əzabından? Subhanullah. Həmçinin deyir ki, dəbdəbəli lüks başqalarının hələkinə səbəbidir. Subhanullah. O zaman ki, onlar həddini aşanda Allah Teala hələk göndərir. Bu hələkə başqaları da nə edir? Döşər olurlar. Səbəb kimdir bunlar? Qiyamətdə bunlar hesaba çəkiləcəklər. Və izə aradn an nehlik qaryetə amrn mutrafiha. Bir yeri helak etmək istəyəndə onların o zənginlərinə əmr etdi. Alaybat edin fefesaqu fiha. O zaman ki üz döndərdilər fehaqqa alayhi el qavlu fədəmrnəh tədmirə. Onu biz onları də helak etdik idi subhanullah. İsra surəsi 16-cı ayə. Baxın deyir insanların həyatı səbəb nə idi? O dəvdəbələ həyatın sonu. Nə zaman ki həddini aşdılar və Allah təala nə etdi? Nə zaman insanlar da onlara baxıb həsəd apardılar, Allah təala hamsını məhv elədi. Subhanallah. Həmçinin bu həyat salih əməllərdən insanı uzaqlaşdırır. Ancaq Allahın qoruduğu şəxslərdən başqa şəxslərdən başqa. Baxın, hətta deyir, Allah yolunda döyüşə qatılmamzdılar və yax da ki, təmənbəlcili

ləw kanu yəfəqəhun ərdi dərk etmiş olsaydılar. Subhanallah. Baxın deyir, nəyə görə qatılmadılar peyğəmbərimizlə döyüşə? Nə idi onları uzaq eləyən? Dəbdəbəli həyat, lüks həyat. Subhanallah. Axirətə üstün tutdular. Həmçinin Allahın qədərinə etirazdır dəbdəbəli həyat, lüks həyat. Necə olur etiraz? Allah səbunu elivəsfəliyir. Yəni lüks həyat yaşa, amma həddini aşma.

Baxın bura kimi gözəldir. Ərəbbim mənə nemətlər verdi. Altagör o dəbdəbəli həyat sahibləri necə imtahan edir. Və çoxular da imtihandan keçə bilmir. Hətta 5 va namaz qılanları görmüşük. Wa amm iza mubtalihu faqadra alayhi risquhu. Allahın imtahanı çəkmir. O ruzunu azaldanda feyaqul rabbi ahandi rabbi mənə alçatdı. Subhanallah. Biz əvvəllər indi rəbbim nemətlər vermişdi. Niyə indi bunu dedin? Biraz azalan kimi Ney nə Allahın qəzəbə qədərinə etiraz elədi. Bax, dəbdəbə və lüks həyatın sonu budur. İmtahana nəyinədi? Keçə bilmədi. Və çoxlarında bu var. Hətta 5 vaxt namaz qılanlarda bu var. Allahdarı rusn azaldan kimi gedib harama girir. Dözə bilmir. Niyə? Lüks həyatdan biraz azalıb. Niyə ildə bir də maşının mininin dəyişə bilməyim? Subhanallah. Subhanallah. Müslümana yaraşar mı? Əvvəlki həmrətlər oxşamaq yox, yaraşmaz. Allah nəmətlər verib həddini aşma. Bax, idəən əməli aləyh bir rızq. Allah ona ruzu verəndə digər ki, Rəbbim mənə səxavət bəxş elədi. Çünki o məni sevir. Amma nə zaman ki Allahdan onu bəla ilə, müsibətlə, xəstəliklə, ruzunu azalması imtahana çəkən və o belayə səbir etməz və digər ki, Allah məni alçatdı. Nəyə görə bu səbəb oldu? Dəbdəbəli lüks həyatın sonu. Dözə bilmədi. Hansı ki, əgər zahid olsaydı, yəni dünyaya bağlı olmamış olmasaydı, deyəcək, ki, müsibətlər vaxtında mən Rəbbimin qəzəvə qədərinə razı qaldım, həm də deyəcildi. Amma nə idi? Həm də dey bilmədi. Subhanallah. Ona görə nə deyir? Fağrlığa səbr etmək baxın, zənginliyə səbr etməkdən daha rahatdır. İnsan fağrlığa səbr edər, amma zənginliyə çoxlar nəyə <coughs> səbr edə bilməzlər, subhanallah. Ona görə dinimiz bu məsələdə həddini aşmamağı buyurur. <coughs> Baxın peyğəmbərimiz sallalləm bir gün Əbu Said Qudri rivayet edir. Peyğəmbərimiz sallalləm bir gün minbərdə oturmuşdu. Və calesne haula biz onun ətrafında oturmuşduq. Baxın peyğəmbərimiz nə dedi sallalləm? Yəni mömin bunu biləndən sonra başqasının mal-mülkünə göz salmaq, ancaq lüks həyat yaşayım, yox, birdən nemətdə əlimdən çıxsa nə olacam? Mömin bunun, müsəlman bunun, yəni düşüncəsinə yaşamaz. İnna mimma akhafu alaykum min ba'di. Sizlər üçün ən çox qorxduğum nədir deyib peyğəmbər misalsam, ma'yufteh alaykum min zəhrati dunya və zinəta. Dünya zəinəti, nemətləri sizlərə bol-bol verilsin, hissə buna görə qorxuram deyə salavat səllə. Niyə səğr fəğrlığa dözərsiniz, amma biraz nemətlər çox olanda dözə bilməzsiniz. Baxın nə deyir peyğəmbərimiz sallalləm. İnne dunya hulvatun xadiratun. Dünya çox şirindir, dadlıdır. Və inna Allah mustaxlifikum fiha. Allah tə sizlərə dünyanı ona görə verib ki, feyanduru keyfe a'malun. Sizlər necə əməl etdiyinizə baxsın. Fattequd-dünyayı vettequn-nisâ. Dünyadan qorxun, dünya fitnəsindən qorxun, qadınlar fitnəsindən deyir qorxun sallallahu əleyhi və səlləm. Ona görə də baxın Abdullah ibn Urey də deyir ki Enraja min ashabin-nebiy sallallahu əleyhi və səlləm. Peyğəmbərin səhabələrindən birisi era haləyidə Fudale ibn Ubeyd. Fudale ibn Ubeyd o da səhabədir, Misirə gedir onun yanına. Faqad ma'aleyh gəldi. Misirdə ona vali təyin edilmiş. Amə in ləm atik zayiran. Mən sənin yanına yalnız ziyarətçi olaraq gəlməmişəm. Nəyə görə gəlmişəm? Sən və mən deyə peyğəmbərimizdən bir hədis seçmişik. O hədis barəsində səndən soruşmağa gəlmişəm. Dedi hansıdır o? Dedi falan, falan, falan. Qal fəmə li araka sha'than və entə əmirul-ərd. Deyir ki, saçın dağınıqdır deyir. Səni belə görürəm. Sən də o gün deyir Orda əmirsən. Niyə saçın dağılıb? Görünə cavab verdi. Peyğəmbərimiz solsələm bizlərə də lüks həyat yaşamağa qadağan edərdi. Subhan. Yəni bütün gün gözəllik danınca deyir, qaçmıram deyir. Onsuz dəyər dedi. "Bi sən ayağında nə ayaqqabı yoxdur?" Peyğəmbərimiz də bəzən bizlərə də ayaq yığın gəzməyə əmr edərdi. <laughs> yəni dünyaya çox bağlanmayın, subhan. Sahabələrin həyatına baxın, bizim həyatımıza baxın, lə ilahelə illah. Nəyə görə ayağı yalan gəzməyə buyuradı ki ona görə ki dey çətinliyi də hiss eləyək çətinliyi də görək subhanallah baxın deyir ki əbura da gəl rivayətdə peyğəmbərimiz sallallahu əleyhi və səlləm Allahum ec'al rizq ala Muhammadin qutan ey Allahum deyir. Muhammədün ailəsinin rusunun gündəlik yeməyi bir. Ya yəni, çox istəmir idi subhanallah. Yəni fağrılığı aradan qaldıracaq belik dik, dik saxlayacaq Ruzidə kifayətdir deyir. Bunlar artıqdır, istəmirəm deyir ey Allahım deyir. Məhəmməd və onun ailəsinə ondan başqasını istəmirəm deyir sallallahu əleyhi və səlləm. Subhanallahu. Onu gör deyir la tafrahu eyhul mutrifun. Yəni dünya lüks həyatını yaşayanlar deyir, sevinməyin. Niyə? Çünki nemətlər imtahandır və ən böyük bəladır. Subhanallahu. Allahdır özü vəsf eliyi ki, nemətlərin çoxluğu imtahandır, bəladır aksinə Allahın razılığına səbəb deyil. Və ya Allah Tala kimə neməti veribsə, o deməyə deyir ki, dəlil onu sevib ondan razı qalıb verib. Xeyr, çoxları belə düşünürlər. Mal-mülk çoxdusa, deməli Allah Tala bunu sevib. Mal-mülk azdsa sevməyib. Yanlış düşüncədir bu. Bu Allah Rəsulun buyurduğu düşüncə deyil. Subhanallah. Necə ola bilər ki, Allah təla dəbdəbəli həyat lükslülət verib, o Allahın ası olur. Allah onu sevir, razı qalan? Yox. Və yaxud da ki, Allahın verdiyi neməti təkəbbürlükdə, haqqı danmaqda istifadə edirsə. Allah razı qaldı həyat ola bilər? Əlbəttə ki, yox. Subhanullah. Baxın, Allah təla kəfirlərin bu zənninin nə qədər batıl olduğunu bilir. Nə zaman ki, mal dövlətləri çoxal, nə dedilər? Nahnu akser amvalan və avladan. Və məhəni biz muzəbbibin. Bizim mal-mülkümüz çox, biz əzab da görməyəcəyik. Nə ilə övçülər mal-mülkün çoxluğu ilə? Subhanallah. Allah təala isə bunların etiqadının yanlış olduğunu bizlərə buyurur. Seba surəsi 37-ci ayədə: "Və mə əmvalukum və lâ avladukum billeti tuqribukum indənə zulfa." Sizin mal-mülkünüz, evladlarınız, çoxluğu bizə yaxınlaşdırmır sizi. Buna görə Allah dərgahında üstün dərəcə sahibdilsə illəmen əmana və əmila salihan. Ancaq kimlər də Allah dərgahında üstün iman gətirən, salih əmel edən fa ulaikələhum cezaoz zıf bima əmlu. Onlar etdiyi əməlləri qat-qat Allah tə əvəzinə verəcək. Və hum fil gürufati əminun. Onlar cənnət köşklərində əminəmallıq içərisində olacaqlar. Subhanullah. Ona görə də immal mülk imtahandır. Çoxlara imtahandan keçə bilmir. Çox az insanlar istisna olmaqla. Bəzən azdırır. Zerni women xalaqtu vahida. O mənim yaratdığım mənə tərk eylə. Kim idi? Valid ibn Mughira. Qaldın validin atası. Tekəbbüllü göstərdi, malmülkünü uzaqlaşdırdı. Və caət lehu malam məmduda, ona çoxlu malmülk verdim. Və bəniyə şuhuda, çoxlu evladlar verdim. Məhəttu və məhəttu lehu şeh təmhida, malmülkünü açdım. Fumma yatma'u an azid, və sura o elə bilir ki, mən ona naimətlərimi artıracam. Kəllə, heç zaman. İnnuhu kana li ayatina anida, çünki o bizim ayələrimizə inatkarlılıq göstərirdi. Yəni o elə bilir ki, axirətdə də belə olacaq. Yox. Subhanallah. Ona görə də Allah təala nə deyədi? Əksinə mal mülk bəzən nə olur? İstidrac. Allah təala onu nəyinədir? Hələkə sürükləyir. Əgər o mal mülkündə mal mülkün haqqını bilmirsə, adil olmursa, bəzən də bir müsəlmandan kifayət qədər rusu var, başqasının mal mülkünə göz salır. O mal mülkündə olsaydı, bəlkəsən Allah yolunu azacağıdan, Allah yolundan azmağı mı təmən edirsən? Cəhənnəmə düşməyi mi təmən edirsən? Allah qorusun. Baxın nə deyir o Quran Kərimdə. Əyahsabun <laughs> enna ma numidduhum bi malin wabanin nusarilu lahum fil kheyrat bal la yash'urun. Onlar elə zənn edirlər ki, mal, mülkün onların artırılması, yəni onlar üçün nemətdir, əksinə. Mömin surəsi 55-56-cı aya. Baxın nə ne, sonra nə deyir o Quran Kərimdə. Wala tu'jubka amwaluhum wa auladuhum ey Muhammad. Onların mal mülkü, evladların çoxluğu səni təəccübləndirməsin. İnnamə yuridullahu an yu'azzibahum biha fi dunya və tazhaqa anfusuhum və hum kafirun. Allah onlar mal mülklə onlar bu dünyada əzab verib və onların canını kafir olaraq almaq üçün verir. Subhanallah. Yəni mal mülkün çoxluğu Allahdan uzaqlaşdırır və belə də de, nədir? Dünyadan köçüb gedir.

Vələhum azabun muhin. Onları axirətdə isə alçadıcı əzab gözləyir. Subhanallah. Yəni ona görə baxın, lüks dəbdəbəli həyat sonu budur. Əgər adil olmasa, malmük, həddini aşsa, sonu olacaq, Allah qorusun. Ona görə mömin əlidə olan nemətlərə görə Allaha həmd eləyir. Baxın nə deyir? Nəimud-dünyaviə bu dünya nemətləri axirət neməsinin aradan qalxmasına səbəbdir. Ey mümin, ey müslüman bunu mu arzuluyorsan yani? Allah Teala sana dünya nimetlerini versin, ahiret elinden alsın. Bunu mu istiyorsan? Bakın ne diyor Allah Kur'an-ı Kerim'de? Ve yevme yu'radu allazina kafaru alen O gün ki de o kafirlere diye Allah Teala onlara cehennemi gösteren de. Cehennemin önüne gelen de. Ezehabtum tayyibatikum fi hayatikum ed-dunya ve istemta'tum biha. O dünyada kef etmeleriniz, o kefleriniz hamsı bütün əməllərinizin üzərinə xətt çəkdi və bu axirətdə əli boş geldiniz deyir. Fəl-yevmə <laughs> tujzaun azabəhun. Bugünsə alçaldıcı əzabı görəcəksiniz. Biman kuntum tastaqbiruna fil-ardı bəğayr <laughs> haqq. Çünki nəyə görə o mal, mülk, lüks həyatə görə yer üzərində təkəbbürlü göstərirdiniz, haqsız yerə və fəsiq olurdunuz. Yəni o mamluks Allah'a deyil, daha da günahlara sövq edirdi. Əqf 3 20-ci ayə. Subhan. Baxın deyir ki, Rəhməhullah Əbu'l-Mijləs təfsirlərimizdə. Qiyamət günü gələ insanlar gələcəyi ki, bu dünyada etdiyi savabları axtaracaqlar və onlara belə deyəcəklər: "O dünyada keyfinizə görə bütün savablarınız getdi. Əvəzinə o dünyada vermişdird Allaha təsə. Bu axirətə heç nə qalmadı. Niyə görə? Həddini aşdılar. Lüksəyət, lüksəyət, lüksəyət Allaha nədi uzaqlaşdırdı. Qiyamət günü insanlar gələcəyi Feyəsələn an hasənat səhabələrin haqqında soruşacaqlar. Görəcəklər ki, o səhabələrə günah var və bunlara mükafat yoxdur. Onlara belə xəbər veriləcək. O lüks həyatınız bütün səhabələrin üstünə örtüdü. Subhanallah. Ona görə də səhabələr təbirlər dünya nemətinə görə yarışmazdılar. Nəyə görə? Axirətdə payımız tam verilsin deyə. Subhanallah. Baxın deyir ki Cəbir ibn Abdullah Ra'an Umar rədiullah, "Mən mütəalliqəm Əhməd." Deyir ki, bu gün Ömər ibn Hattab gördü məni əlimdə ətlə. Fə qala, "Ya Cəbir, dedil, "Ey Cəbir, bu nədir?" Dedim ki, deyir, "Ət almışam 1 dirhəmə." Yəni həyat yoldaşlarım ət istəyib. Dedi ki, deyir, Yəni insan hər istədiyini almalımdımı deyir? Subhanallah. Lə iləhə illallah. Sizdən biriniz deyir, tox yatır, qonşusu aç, əms oğlu aç. Bəs bu ayəyə necə cavab verisiz axirətdə? Əzəhəbtum tayyibatukum fi həyatid-dünyā. Bu dünya həyatının deyir, xoş lüksüdür, bütün savablarınızı yox edir. Yox, yox elədir deyir. Deyir Cəbir, Allah and olsun ki deyir, İstemədi, bir də görüm elə baxdı deyə Ömər deyir. Utandım deyə sözündən də. Hə, hə, atə görə. Biz nə keflər yaşayırıq? Lə iləh illah. Ilə və buna görə yarışırıq. Azalandı da şikayət elərik Allahı məxluquna yaratdığına və Allahdan inciyirik, küçürük. Niyə? Nəmlər azalıb deyə. Subhanallah. Sahabələr isə əti bir-birinə çox görəndə ki, hər insan istədiyinin nəfsi çəkdiyini almalıdımı? Lə iləh illah. Ilə Baxın deyək Ömər Muxəttab, "Ləv şeyt əlissə səydim sizdən daha gözəl yeməyi yerdim, daha yumşaq paltar giyinərdim. Amma deyirəm mən istəmirəm ki, əməllərim axirətdə keçsin" deyə elimlə. Subhanullah. Lə iləhə illallah. Ilə Ona görə nədir? Yəni dünyaya görə insan yarışmaz, öyünməz. Lə iləhə illallah. Ilə Subhanullah. Ona görə də mömin deyir, belə olmamalıdır. Subhanallah. Baxın deyir ki Hafsa binti Umar radiyallahu anha. Hafsa yəni Ömərin qızı Hafsa peyğəmbəri məsulən evlənmişdi. Dedi ki ey əmrü'l-möminîn bəlkə dil yumşaq bir paltar giyəsən deyib. Giyidi cüt parçaydı deyib. Möminləri əmri də o zaman. Yəni çox bir yerlərə İraq, Şam, Mədəyin fət olunub. Bəlkə deyə daha gözəl yeməyi yesənə Allahuta deyəsən əlinlə Nə qədər fəthlər edib. Ruzun geniş. Subhanəllah. Deyir ki, deyir: "Sən mənimlə mübahisəm edirsən?" deyir. Besdi sabah deyir: "Rəsulullah ilə və onun dostu ilə görüşəndə mən Allah nə cavab verəcəm?" deyir. Rəsulullah və dostu heç vaxt rahat həyat yaşamadı. Kim idi? Peyğəmbərimiz sallalləhu ələminən Əbu Bəkir. Onların haqqında danışdı, yeməyi içməyi başlada, ağlamağa dəyir. Subhanallah. Mən iki dostumun yolu ilə gedirəm deyir. Mən başqa yolla getmək istəmirəm deyir. Mən onlar kimi yaşamaq istəyirəm deyir. Çünki deyir, bir gün gələcək mən də onlara qoşulacağam deyir Subhanallah. Əmirul-möminin, xəlifəhan deyib nə bu? Lə iləhə illallah. Subhanallah. Bir gün Ömər ibn Xattab Şamə gəlir. Nəsə qüts fəti olur. Sunə Allahu ta'ala bir yemək bişirirlər, xəlifə gəlib elə bir yemək görsəmi 100 dəqiqə. Dedi ki, de, bu bizim içündür. Dedilər, bəli. Fəməlül fuqara müsəlmin. Bəsti bundan əvvəl ölen faqir müsəlmanlar onlar deyir, arpa çörəyindən doymadan ölərdilərdi. Biz bunu mu yiyecəyik deyir. Subhanallah. Lə iləh ilə illallah. Xadimə dedi ki, "Ləhumül cənnə." Onlar cənnəti qazandılar. Belə yaşayışı görmədilər, səbr etdilər. Subhanallah. Gördüm ki, Ömər ibn Xattab ağladı deyir. Bizə qalan dünyadan deyib boş dünya oldu deyir. Amma cənnətə də onlar qazandı deyir Sübhanaullah. Birrə ilahi Allah. Onu görən mömin dünyaya görə yarışmaz. Əlində var neymət nə Rəbbim sən həmd olsun. Baxın deyir ki, "Həzənəim" bu neymətlərlə qiyamət günü soruşulacaq hamımız. Sübhanaullah. Yəni nə cavab verəcəyi? Bunun şükrünü verdi yoxsa yox? O neymətləri halalda istifadə yoxsa haramda istifadə elədi? Sonra la susalunna yawma idin an-na'im qiyamet günü bu nemətlər haqqında soruşulacaqsınız. Kevsər 8-ci aya. Deyir ki, Mücahid Rəhimehullah, an kullu ladzati min ladzati bütün dünya ləzzətləri haqqında soruşulacaq sizdən. Keyiflər haqqında soruşulacaq bizə. Belə yaşayışımız, gözəl yeməyilərimiz, onun şükrünü verdi yoxsa yox? Subhanallahu. Baxın deyir ki, Said ibn Jubeyr, hatta an şurbat asal. Deyir hətta deyir o İçdiyiniz bal suyundan soruşacaq Allah təala sizə. Şükrünü verdiniz yoxsa yox? Baxın deyək Həsənə bəs, minə nəim? Nəmlər artı soruşacaq deyə nə deyir? Nədir? Deyir, "Subhanallah." Deyir ki, günorta və axşam yeməyindən soruşacaq Allah təala sizə. Daha biz nə nemətlər var? Biz unutmuşuq günorta yeməyini, şam yeməyini. Onlar nemət kimi saymırıq artıq. Ondan soruşacaq Allah təala deyir sizlərə deyəyi də qalıb. Baxın deyək Həsən Vaqtadan gəlir. "Səratu la yus'alu anhu na ibn adam yawm al-qiyama." 3 şey var ki, Adem övladı deyir, ondan soruşulmadan başqa hesab hakkında soruşulmaz. Qismətün yubari biha səw'atə. Övrət yerini örtdüyü o paltarına görə soruşulacaq. E, paltar giyirsən. Bunun şükrünü verdinmi? Və ve deyir belini düz tutacaq o 7 quru çörəyə görə soruşulacaq. O beytin yaziluhu, onun başını kölgələndirən evi varsa yağışdan qoruyan, yəni yatacağı ev varsa ona görə soruşacaq. Biz artıq bunlar çoxdan nemət olmadan keçmişik, düzdür? Çünki gözümüz başqalarının nemətində. Bunlar nemət kimi görmürük artıq. Subhanallah. Lə iləh ilə illə billah. Baxın deyir ki Peyğəmbərimə sallam Əbu Bəkr və Ömər radiyallahu. Əburəyə deyir ki, "Xarəcə Rasulullah zəte yəmin." Peyğəmbərimiz bir gün çıxdı, fə idə hu bi Əbi Bəkr və Ömər. Və gördü ki, Abbakin Ömər də çıxıb. Deymə axıracaq kuma min bu yutukuma hədiyyə sa'a, günəşin istisində o zaman yatar, dincələrdilər. Bu isti halda siz evinizdən çıxardan nədir? Qal al-cüu ya Rasulullah. Dedi ey Allah Rasulu, aclıq. Dedi ki, ana vallazi nafsi bi yadi. Peyğəmbərimiz deyir. Canım əlində olan Allah and olsun ki, hedessiz çıxardan aclıq məni evdən çıxarda bildi. Subhanallah. Faqama. Və sonra Ənsarın yanına gəlirlər. Ənsar radillahu Onlara nə yeyir? Yəni xurma gətirir, su gətirir. Deyir ki, bundan yiyindir. Deyir başqa bir şey var yeməyə. Yəni xurma yeməydə mədəmiz yanır. Deyir başqa bir şey var. Günlərdir çörəy görməyiblər, ət görməyiblər. Onlara dinəy nədir? Balaca bir dənə deyir quzu kəssə deyir. Yedilər, doydular. Peyğəmbərim salsan döndü dedi ki, deyir qiyamət günü deyib buna görə Allah hesab verəcəyəm. Evimizdən bizi aclıq çıxarmışdı, amma indi evimizə deyir qan doğunu qaydırıldı. Buna görə də Allah təala qiyamət günədir hesaba çəkəcəy bizi subhanallah. La ilaha illa. Yəni bir dəfə aclıqdan sonra doyublar deyə Allah da buna görə nimətə çəkəcək. Biz biz gündə 3 yemək yemiyəndə nə deyirik? Fağırıq deyirik. Səhər yemi, günorta yeməyi, axşam yeməyi. Ola bir dəfə yemək tapdılar, yedilər deyə buna görə Allah təala sizi nə edəcək? Hesaba çəkəcəy deyir subhanallah. Yəni görəm biz nə qədər nemətlərin içərisində yaşayırıq. Hələ də nədir? Bu nemətlərin şükrünü bilmirik. Ona görə də zənginlik, bir də lüks səyahət. Bunlar dey bir-birinə yaxın sözlərdir. Deyək ki, lüks səyahət yəni əlbəttə ki, zənginlikdən də yəni daha çox zəngin olmaq bu məyanda gəlir. Yəni ancaq-ancaq zəngin yaşamaq Subhanallah. Zənginliyi görə bu dünyada yaşamaq, axirat nədir unutma. Lə iləh illallah. Ona görə də bu deməyidil ki, de, insan mal-mülkünü tərk etsin, ticarətini tərk etsin, yaşayışını tərk etsin. Yəni dəbdəbəli həyatdan uzaqlaşsın. Ola bilsin ki, insan dəbdəbəli həyat yaşasın, tacir olsun, lüks həyat yaşasın, öz ailəsinə sərf etsin. Ondan sonra faqirlərə sədaqəsini versin, kasıblara versin, amma o həyatına davam etsin. Yəni həddini aşmır. Ma'mūlükün Allahdan uzaqlaşdırmır, kasıbların, faqirlərin haqqını verir Lə iləhə illəh. Həddini aşmaq nə deməkdir? Heç birinin haqqını verməmək, o ma'mūlkü ancaq günahda sərf etmək və buna görə yarışmaq. Deyincə bir namaz qılan, beş vaxt namazı qıla insandır. Namazını qılır. Sədaqətini verir, zəkatını verir, hər şeyini verir. Amma yeni ninə xəstəliyi var qəlbində. Yarışır. O miniyni dəyişdi, mən də yeni miniyni dəyişirəm. Hansı ki miniyi sağlamdır, 3-4 ilə sürə bilər. Nədir? Yox, onda ləks. Mən ildə bir dəfə miniyi dəyişməsəm yata bilmir gecələr. Bu xəstəlikdir. Bu Peyğəmbər Rəsulullahın, səolsən, səhabələrin yolu deyil. Yəni əlində o nəyimətlər var, amma lükslük, üstlüks. Bir az dəyişmədisə, o, mən artı nədir? Başqaları ilə yarışa bilməyəcəm. Bu xəstəlikdir dininimizin dediyi o xəstəlik bu xəstəlik idi. Subhanallah. Məsəl üçün peyğəmbərimiz susun qadağan etmədi. Dedi mən gecə namazını qılıram, qadınlarla evlənirəm. Amma söhbət nəden gedir? Mən siz ən çox Allahdan qorxanınızam. Qadınla evim, amma kim mənim sünnəmdən üz döndərəsə məndən deyil. Yəni ailədən lüksə almadım idi, ailədən mal müftə, hər şeydən neynə? uzaq düş. Xeyr. Yəni əsl odur ki, qəlbini bu dünyaya bağlamayasan. Bu dünya həyatına görə qəlbini bağlayıb buna görə üzülmək, buna görə hüzün çəkmək, buna görə sevinmək və buna görə Allahdan uzaqlaşmaq, buna görə xəstələnmək, subhanallah. Bax budur. Ya yəni, şöhrətperəs olmayasan, tamaqkar olmayasan. Bəs va tamaqkar doymur, doymur. Qazaqonun onun budud dinimiz deyil ki zəngin olma, lüks yaşama. Amma xəstə olma. Pul xəstəsi olma. Pula görə yarışma. Subhanallah. La ilaha illallah. Ona görə əsasdır bu dinimizin buyurduğu, yəni bu qaydadan kənara çıxma. Orta yoldan nədir? Kənara çıxma. Subhanallah. Ona görə də bir neşə məsəllər var ki, bu dinimizin yəni Bu qadığan məsələlərə girir. Ümumiyyətlə bunun səbəbləri də var. Niyə insan bu dərəcə düşür? Onun səbəblərindən birisi nədir? Dolul əmal. Çox-çox yaşamaq hərsliyi və ölümü unutmaq. Elə bilik dünyada nədir? Əbədi qalacaq. İkinci nədir? Təqlid və ehme. Kör-körənə təqlid. İnsanlarda ətrafındakı insana təsirlənmə. İnsanların bəzən indi kör-körən təqlid edir. Flan kəs elədi, mən də onu eləyəm. Subhanallah. İnsan öz həyatını yaşamalıdır. Necə deyirlər ki, hər kəsə nə deyir? Ayaqlaş. Mömmünün dərdi bu olmalı deyil. Mən kimlərlə nəsə ayaqlaşım. Leyox. Subhanallah. Həmçinin səbəb nə olur? Evladların tərbiyəsində yanlışlıq. Evladını ancaq dünyada yarışmaq özünə tərbiyə eləndə nəticəsi bu olur. Subhanallah. Dördüncü nədir? Mal-mülkün çoxluğu. Səbəblərdən birisidir. Nəyin edir? İnsanın gözünü kör edir. Ancaq rahatlığa gətirir insanı. Və nəyin edir? İnsanı yaxşı amellərdən uzaqlaşdırır. Kəllə innal insə läyatqa. Həqiqətən insandır həddini aşandır. Ərəhəstəğna. Nəyinə mal mülkə görə. Yəni burada nədan söhbət gedir? Nədir o? Lüks həyatın zərərlərindən səbəblərindən birisi. Əlbətor binni'mə nimətlərə görə şükr etməməy, nemətləri, nemət görməmə və nemətləri ehtiyacı olmayan işlərə sərf etmək. Bax budur, ehtiyacı olmayan şeylərə. Nəyə görə? İnsanlara özünü göstərmək üçün. İnsanlar önündə ölmək üçün. Müslümanlar bu bərayı düşüblər bu gün. Birinin mini dəyişir, ona baxır, od ona görə dəyişir. Ehtiyacı yox da onda olan miniydən məndə də görsünlər ondan olan paltarda məndə də görsünlər. Ehtiyac yox da evində gardrobu doldu. Bahalı-bahalı paltarla. Yo, o giyini mən də ondan giyiməliyəm. Yarış. Bu xəstəlikdir bu. Dinimizdə belə, müsəlman da belə, İslamda belə nədir? Lüksiyyət olmaz. Ona görə 5-in səbəblərindən birisi nədir? Hubbun ness şehvat. Ancaq dünya sevgisi, şehvet. Subhanallahu. İnsanda var, insan təbiətində var. Zu yenəliyinə hubbü şehavat minə nisa vəl bənī vəl qanātīl. İnsana sevdirilib qadın sevgisi, yəni bu təbi təbi olan bir şeydir. Mal, müh, qızıl, gülmüş və s. amma mömin nədir? Və sonra nə deyir? Zəlikə matəl hayatüddunyā təbīl. Bunların hamısı dünya nemətlərdir, imtahandır. Vallahu ində husnul mər. Gözəl sonluq ardadır özlər yanında subhanallah. Və surə anbi səhablərinə biz nədir? Düşmənlər hiləsi. Düşmənlər görəndə ki müsəlmanları həlak edə bilmirlər, ancaq bu yola baş vurdular. Ancaq bolluq içərisinə üssün, Allah Taala'dan uzaqlaşsın, subhanallah. Ancaq ləzzətlər, kəyf, zina, içki və s. ayra, boş-boş oyunlar, boş-boş oyuncaqlar bu yola ən çox kimlər gedir? Bu lüks həyat sahibləri. Və sonra əlbəttə ki, insanın qəlbinə nə edir? Əlbəttə insanın qəlbi nə eləyir? Kör edir. Yəni bunlar dinimizdə dimir zəngil olma, ol. Amma nədir? Həddini aşma. Subhanəllah. Yəni bunlar dinimizdə qadağan olanın nə qədər qalıb? Qadağan olandan məsəllərdir. Yəni müsəlman yəni gələ bu dərəcəyə bu duruma nədir? düşməsin. Yəni bu mərtəbəyə çatmasın. Nəmətləri var Rəbbinə həm deyilə nəmətlərinə görə İnşallah gələn dərsimizdə davam edəyəri. İnşallah bu xəstəliyin müalicəsi barəsində mövzu həqiqətən çox e, mühümdür. E, bu xəstəliyin qəlbə təsiri və üstəlik e, bunun, bu xəstəliyin müalicəsi, bax müalicəsi, yəni e, və bunu misal üçün e, səhabələr necə müalicə edədilər? Səhabələr üçün zənginlər vaidi, amma nədir? Bu mal mülk dünya sevgisi nədir? Lüks səyahət, dərddəvə, həyat sevgisi mömin nədir? Allah yoluna nədir? Uzaqlaşdırmalı deyil. Çünki bu dünya hamsı fānədir. Hamsı bu dünyada qalacaq. Ona görə mömin əlində olan nemətlərə görə həm dessin və başqalarına nemətlərə görə zət aparmasın, qıbtdələməsin. Çünki bəzilərində çox nemət azdırır. Nə qədər insan görmüşük. Namazında, niyazında biraz mal mülk olsun da heç də olmaz, heç də olmaq Allah verdi dindən çıx Namazdan uzaqlaşdı, zina, içki, nə faydası olacaq onun? Və bir də qaytı da bilmirlər elələri var. Həngi altarı hər zaman xeyrilisdir? Allah mənə zənginlik və amma zənginliyi məni nəyinəsin həddinə aşdırmasın. Belə deyərdilər sarə ilə. Ğinən lə yud ğinə. Zənginlik istə. Fağlıqdan Allaha sığın, amma nə deyirdi? O zənginliyi məni səndən uzaqlaşdırmasın. Seçmə. Uca Allah ata sonumuzu gözəl eylesin. Uca Allah ata qəlbimizi islah eləsin, qəlbi xəstəliklərdən bizi qorusun. Uca Allah ata dünyasını dəyişən valideynlərimizin məkanı cənnət eləsin. Uca Allah ata övladlarımızı salik qullarına eləsin. Uca Allah ata sonumuzu gözəl eləsin. Təvhid kəlməsi ilə, gözəl sonluqla bu dünyanın köçməyi bizlərə nəsib eləsin. Uca Allah ata bu gözəli və təmizi qorusun. Məkir düşməllərin hilələndən, fitnələrindən, fəsaddarından ölkəmizə qarşı kim fitnə, fəsad qurursa, Allahu Taala onları fitnə və fəsaddarlığında həlak eləsin. Uca ot düşmənlərimizi havadarlardan darmadağın eləsin. Onların birliklərini pozsun. Uca ot ordumuzu qorusun, əskərlərimizi qorusun. Onlara güc-qüvət versin. Amin.